Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı, tam təmirli həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin həyətindəyik, bura evimizin həyətidir, belə bir həyəti var. Belə bir görünüşü var evimizin. 3 otaqlıdır, tam təmirlidir, yerdən aradasa 8-9 yaş hündürdə inşa olunub. Evimizin həyətini bir daha çəkib göstərirəm. Bura evimizin dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin mətbəxi. Burada sağda yerləşir evimizin qonaq otağı. Evimiz tam təmirli evdir, gördüyünüz kimi. Qaz, su, işıq çəkilib. Yaşayışı tam hazır vəziyyətdədir. Burada yerləşir evimizin sanitar qovşağı. Burada yerləşir yataq otağı. Bütün otaqlarda komik rəhbi çəkilir. Evimiz münasib qiymətə satılır. 3 otaqlı tam təmirli qiymət 40.000 manatdır. Burada istəyirləşir evimizin 3-cü otağı. Bütün otaqlar gördüyünüz kimi işıqlıdır. Pəncərənin qabağını heç bir maliyyə kəsmir. Gözəl səliqəli evdir. Qiymət də münasib qiymətdir. Artıq qiymət 40.000 manatdır, yalnız müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satış eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmaq unutmayın. Sağ olun, sağ olun.